Bakının Xəzər rayonunda dəhşətli qətl hadisəsi baş verib. Ər öz keçmiş həyat yoldaşı, qızı da daxil olmaqla 4 nəfəri bıçaqlayıb ölən var. 45 yaşlı Zaur Rızayev qısqanclıq zəminində keçmiş həyat yoldaşı Maral Rızayevanı, qızı 20 yaşlı Samirə Rızayevanı, həyat yoldaşının kirayə qaldığı evin sahibi Qəmər Nadiyevanı və həmin mənzildə olan Vasif Əliyevi bıçaqlayıb. Qısqanc kişi hadisə yerindən qaçıb, yaralılar xəstəxanaya çatdırılıb. Onlardan Vasif Əliyev həkimlərin səyinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. Vasif Rızayev Maral gecə 03:40-da bizim xəstəxanaya gətirilib, döş qəfəsində iki tərəfdir, demək çox sayılı kəsilmiş, deşilmiş yaraları ilə o yaralardan ikisi həm sağdan, həm soldan plevra boşluğuna nüfuz edib. Və plevra boşluğu dilinə olunur, hal-hazırda xəstənin vəziyyəti stabildir. Hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Zaur Rızayev tutulub. O, əvvəllər də məhkumluq həyatı yaşayıb. Hazırda faktla bağlı Xəzər rayon prokurorluğunda 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.